Salam, misiyativdə xoş gördük. 15 mart bu saat olan xəbər buraxılışını misiyativinin studiyasından mən Lamiyyə Rövşənqızı təqdim edirəm. Bugün Azərbaycanda Novruzun çərşənbələrindən sonuncusu İlaxır çərşənbədir. Bu çərşənbə xalq arasında İlaxır çərşənbə və ya torpaq çərşənbəsi adlanır. İnama görə torpaq çərşənbəsi yetişəndə torpaq artıq əkinə hazır olur və ona toxum səpmək olar. İlaxır çərşənbədə bağ bostan dirdik yerləri əkinə hazırlanır. Evlərdə süfrəyə yaşıllıq nişanəsi təbiətin canlanmasının rəmzi olan səməni qoyulur. Göyçay rayon icra hakimiyyətinin başçısının köməkçisi Vahid İsayev tutulub. APA xəbər verir ki, Vahid İsayev baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Faktı baş prokurorluğun mətbuat xidmətindən təsdiq ediblər. Qeyd edək ki, Vahid İsayev ötən 15 il ərzində 5 icra başçısının köməkçisi vəzifəsində çalışıb. Xatırladaq ki, bir neçə gündür baş prokuror yanında korrupsiya qarşı mübarizə baş idarəsi qanun pozuntuları ilə bağlı Göyçay rayon icra hakimiyyətində yoxlama aparır. Rayon icra hakimiyyətinin başçısı Mehdi Səlimzadə bir müddət əvvəl işdən çıxarılıb. Rusiyanın birinci kanalının canlı efirində Ukraynadakı müharibəyə etiraz olaraq müharibəyə yox plakatı ilə studiyaya daxil olan Marina Avsyannikova saxlanılıb. Bunu Eho Moskvanın keçmiş baş redaktoru Aleksey Venediktov bildirib. Marina studiyadakı aksiyasına başlamazdan əvvəl video müraciət hazırlayıb. O, atasının Ukraynalı, anasının Rus olduğunu və onların heç vaxt düşmən olmadıqlarını deyib. Təəssüf ki, mən son illər birinci kanalda işləyirəm, Kremlin təbliğatını aparıram. İndi isə mən bundan çox utanıram. Televiziya ekranından yalan danışmağa icazə verdiyim üçün utanıram. Rus xalqını zombiləşdirməyə icazə verdiyim üçün utanıram. Vəkil Pavel Çikov bildirib ki, Avsyannikovaya qarşı Rusiya silahlı qüvvələrini nüfuzdan salmaq ittihamı ilə İnzibati Xətalar Məcəlləsinin 20.3.3-cü maddəsinə əsasən hərbi senzura haqqında protokol tərtib edilir. Ukrayna prezidenti Vladimir Zelenski Rusiya hərbçilərinə müraciət edib, dövlət başçısı onlara ya hərbi əməliyyatlarda ölməyi, ya da təslim olmağı təklif edib. Rusiya əskərlərinə artıq torpaqlarımıza daxil olan və bizə qarşı döyüşməyə göndərilmək üzrə olanlara demək istəyirəm. Rusiya çağırışçıları, məni diqqətlə dinləyin. Rusiya zabitləri, siz artıq hər şeyi başa düşürsünüz, deyə Zelenski bildirib. Dövlət başçısı əlavə edib ki, Rusiya hərbçiləri Ukraynadan heç nə aparmayacaq, ancaq Ukraynalıların həyatını alacaq. Eyni zamanda onlar özləri də öləcəklər. Nəyin xatirinə və nəyə görə ölürsünüz? Bilirəm ki, sağ qalmaq istəyirsiniz. Danışıqlarınızın ələ keçirilməsi zamanı bu müharibə, bu biabırçılıq və dövlətiniz haqqında həqiqətən nə düşündüyünüzü eşidirik, deyə Zelenski əlavə edib. Onun sözlərinə görə Rusiya hərbçilərinin öz aralarında və ailələri ilə danışıqları dinlənilir. Bunlara əsaslanaraq onların kim olduğu barədə nəticə çıxarmaq olar. Ona görə də mən sizə seçim təklif edirəm. Ukrayna xalqı adından siz bizim silahlı qüvvələrimizə təslim olsanız, sağ qalmaq şansı veririk. Sizə ordunuzda göstərilməyən münasibət kimi rəftar edəcəyik. Seçin, deyə Zelenski fikirlərini yekunlaşdırır. Qərb ölkələri Ukraynaya dəstəyi artırsa, onda təxminən 10 gündən sonra Ukraynada ruslar aktiv döyüş əməliyyatları apara bilməyəcəklər. Bunu MSNBC-yə açıqlamasında Amerika Birləşmiş Ştatlarının Avropadakı ordusunun keçmiş komandanı istefada olan general Ben Hodges bildirib. Generalın sözlərinə görə rusların kifayət qədər şəxsi heyəti vaxtı çatmır. Onun da döyüş sursatı tükənir. Təxminən 10 gün ərzində gərək Ukrayna qüvvələrinin təchizatını artıraq ki, onlar Rusiya artilleriyasını ordusunu məhv etmək və raket zərbələrini dəf etmək imkanına malik olsunlar. Bir şərtlə ki, biz bunu edək, 10 gün ərzində ruslar bu müharibədə daha aktiv döyüş əməliyyatları apara bilməyəcəkləri nöqtəyə çatacaqlar. General hesab edir ki, Ukrayna tərəfi Rusiyanın imkanları tükənənə qədər sağ qalmağı bacarmalıdır. Azərbaycan ərazisinə gətirilən aksizli malların aksiz dərəcələri artırılıb, bu barədə müvafiq qərarı Başnazir Əli Əsədov imzalayıb. Sənədə əsasən denaturasiya olunmamış etil spirti 80 həcm faiz və ya çox spirt qatılığı ilə həcm faizi 80-dən az qatılığı olan denaturatlaşdırılmış etil spirtinin aksiz dərəcəsi 5,2 manatdan 6 manata qaldırılıb. Üzüm çaxırının və ya üzüm bıçaqlarının distillə edilməsi nəticəsində alınan spirtli tinkturatlaşdırılmış
frakturaların aksiz dereceleri 7,2 manatdan 8 manata çatdırılıb. Cin və ardıç tinkturası, araq, likörlər və digər spirtli içkilər üçün aksiz dərəcəsi 11,2 manatdan 12 manata dək artırılıb. Həmçinin tərkibində tütün olan siqaretlərin və tərkibində tütün əvəzləyicisi olan siqaretlərin aksiz dərəcəsi 1000 ədəd üçün 43 manatdan 46,5 manata qədər artırılıb. Qızdırılma nəticəsində istehlak edilən tütün və tütün məhsullarının aksiz dərəcəsi 1000 ədəd üçün 12,9 manat dan 14 manata çatdırılıb. Qəlyan üçün tütünlər və tütün əvəzləyiciləri, istehsal məqsədli tütünlər istisna olmaqla digər çəkməli tütünlər, homogenləşdirilmiş və ya bərpa edilmiş tütünlər, çeynənilən və ya buruna çəkilən tütünlərin aksiz dərəcəsi 1 kiloqram üçün 30 manat təşkil edib. Bir dəfəlik istifadə üçün elektron siqaret, qəlyan və onların əvəz edicilərinin bir ədədi üçün aksiz dərəcəsi 0,125 manat olur. Bakıda dünya çempionu Zaur Yusifovu qətlə yetirməkdə şübhəli bilinən şəxs tutulub. Bu barədə hüquq mühafizə orqanlarından məlumat verilib. Bildirilib ki, hadisəni törətməkdə şübhəli bilinən 2000-ci il təvəllüdlü Samir Şirəliyev polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Məlumata görə Samir Şirəliyev kriminal aləmdə Emin 444 kimi tanınan Emin Səfərovun xalası oğludur. Qeyd edək ki, ötən axşam Bakıda kriminal avtoritet Emin 444 ləqəbli Emin Səfərovun qətlində ittiham olunan, amma məhkəmədə bəraət alaraq azadlığa çıxan Zaur Yusifov öldürülüb. Paytaxtın Nəsimi rayonu 6-cı mikrorayon ərazisində Zaur Yusifov naməlum şəxs və ya şəxslər tərəfindən Winchester markalı silahla güllələnərək qətlə yetirilib. Xatırladaq ki, 2020-ci ilin mayın 9-unda Binəqədi rayonu ərazisində 1995-ci il təvəllüdlü Həsən Tağıyev 1988-ci il təvəllüdlü Emin Səfərov avtomobilində çoxsaylı bıçaq xəsarətləri ilə qətlə yetirib, istintaq zamanı 1984-cü il təvəllüdlü Zaur Yusifov da tutulub. Kickboks üzrə dünya çempionu Zaur Yusifov Emin Səfərovun qətlini sifariş etməkdə ittiham edilirdi. 2021-ci il oktyabrın 8-də Zaur Yusifov Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə bəraət alaraq məhkəmə zalından azadlığa buraxılmışdı. Bugün Real TV-nin yaranmasından 4 il ötür. Real Təhlil İnformasiya Mərkəzi MMC 15 mart 2018-ci ildə fəaliyyətə başlayıb. 2018-ci il martın 15-dən sentyabrın 16-sına dək Real TV 19 saat ərzində tamaşaçısını ölkə daxilində və dünyada baş verən hadisələrlə bağlı xəbərlərlə təmin edib. 17 sentyabr 2018-ci ildən 24 saatlıq yayıma keçib. 23 aprel 2019-cu ildə Real TV Milli Televiziya və Radio Şurasının elan etdiyi ixtisaslaşmış televiziya kanalının açılması üçün Ümumrespublika Televiziya Yayımı üzrə müsabiqənin qalibi elan edilib. Real Təhlil İnformasiya Mərkəzi MMC-yə Ümumrespublika Televiziya Yayım kanalının açılması üçün müddətsiz lisenziya verilib. Real TV təkcə Azərbaycan auditoriyasını deyil, həm də dünyanın böyük bir hissəsini hər gün xəbərlərlə təmin edir. Televiziyada gün ərzində yerli və xarici xəbərlər, aktual mövzuların müzakirəsi, təhlili izləyicilərə təqdim olunur. Kanal həm kabel televiziyalarında, həm də peyklə yayımlanır. Real TV-yə tanınmış jurnalist Mirşahin Ağayev rəhbərlik edir. Biz də öz növbəmizdə buradan bütün realçıları təbrik edirik. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdə müğayət olun, görüşərik.